Avqust Dövlət Departamentinin sözüsü, Heather Howard, Avqustun 13-də Respublikası Alternativ Partiyasının həbsdə olan sədri İlqar Məmmədovun Şəki Apellyasiya Məhkəməsi tərəfindən 2 il sınaq müddəti olmaqla azadlığa buraxılması ilə bağlı bəyanat verib. Bəyanatda deyilir: "Birləşmiş Tatlar Azərbaycanın Apellyasiya Məhkəməsinin Respublikası Alternativ Partiyasının sədri İlgar Məmmədovun azad edilməş qərarını alqışlayır. Onun məhkum olunması və 5 ildən çox həbs edilməsi Azərbaycanda qanun aliliyi ilə bağlı ciddi narahatlıqlara səbəb olub. Biz hökuməti beynəlxalq öhdəliklərinə və Avropa İnsan Hüquqları Məhkəməsinin qərarına uyğun olaraq ona qarşı bütün ittihamları ləğv etməyə çağırırıq. Biz Azərbaycan rəsmilərinin fundamental azadlıqlardan istifadə etdiklərinə görə həbs edilmiş bütün başqa şəxsləri də azad etməyə çağırırıq. Qeyd edək ki, bir neçə gün bundan öncə Avropa Birliyi də oxşar bəyanat da çıxış etmişdi.